Uca Rəbbimiz elə bir qövüm, elə bir peyğəmbər, elə bir vəli, elə bir imam olmadı ki, onları imtihan etməsin. Nə üçün imtihan etdi? Çünki sonradan gələcək nəsillər çox zəif idi. Sonradan gələcək nəsillər başlarına gələcək kiçik bir bəla və müsibət qarşısında böyük üsyanlara qapılmasın deyə Allah o ağır yükə dözə biləcək peyğəmbərləri, o ağır yükə dözə biləcək imamları, o ağır yükə dözə biləcək vəliləri ağır imtahanlarla imtahan etdi.